Hər cür ağac vardı bizim həyatda. Bu ağac bir bağın yaraşığıydı. Tayı, bərabəri yox idi kənddə. Əriklər elə bil ay işığıydı. Camaat gələrdi tamaşasına, ondan ətək-ətək meyvə dərərdi. Atam ən istəkli dost aşnasına yayda səbət-səbət pay göndərərdi. Gölgəsi tutmuşdu evi, eyvanı, yamyaşıl pərdə idi pəncərələrə. Barlı ağacların mahir bağbanı atamın əli ilə sancılmış yerə. Bir beşik asmışdı iri şaxından. O günlər mənim üçün qədimdən qədim. Həmin o beşikdə yatdım bir zaman. Ana laylasını orada dinlədim. Duranda bəxtimə ərik çıxardı. Şirin həqiqətə dönərdi xəyal. Quşlar da payıma şərik çıxardı. Sapsarı əriklər olardı xal-xal. Yuxu da, nağıl da köçdü beşikdən. Dəyişdi gözümdə bu həyət baca. Bir gün körpəliyim düşdü beşikdən. Decəl uşaqlığım çıxdı ağaca. Quşlar pərən-pərən oldu səsimdən. Hər budaq əlimdə göy qanad kimi. Dırmaşıb ağacın təpəsinə mən sürmək istəyirdim onu at kimi. Anam tez yoxlayıb əl ayağımı şükür eləyirdi sağ salamatam. Gözümün işığı dağıt bağımı, dəymə bu ağaca deyərdi atam. Bir yarpaq ya soldu, ya saraldı mı? Ağrısı canına düşürdü onun. Ağacın bir qolu sınıb düşdü mü? Qolları yanına düşürdü onun. Bu yay bəhərli idi həmişəki tək. Meyvə gətirmişdi o pıtraq kimi. Birdən yağdı yağış, gurladı külək, əsdi nəhəng ağac bir yarpaq kimi. Belə əsməmişdi yaranışından, təbiət kökündən vurdu ağacı. Külək sinəsindən, yağış başından döydü, silləliyib vurdu ağacı. Nə külək dayandı, nə yağış kəsdi. Yay kimi dartınıb sərildi yerə. O elə titrədi, o elə əsdi. Birdən gurultuyla sərildi yerə. Sanki yaraşığı getdi hər yanın. O yaşıl paltarını hər yer soyundu. Üstünə budaqlar donan eyvanın üstünə yetimlik, qəriblik qondu. Atamın qəddi də əyildi yaman. Dedim fəryad səsi göyləri dələr. Elə yapışdı ki öz yaxasından. Ovcunun içində qaldı düymələr. Dedi, dolanmayın yan yörəsinə. Qoyun öz-özünə quruyub yansın. Əliniz dəyməsin bir meyvəsinə. Toyuqlar, sərçələr yeyib dolansın.
mən də şərik idim o qəmə, dərdə. Torpağa çökmüşdüm, ağac köhlənim. Beşik üzü quyulu qalmışdı yerdə. Yıxılan körpəlik çağımdı mənim. Yıxılan körpəlik çağımdı mənim.